Yaz yaylarında ən çox rast gəlinən allergik konyunktivit gözün zədələnməsinə səbəb ola bilər. Bəs ev şəraitində bundan necə qoruna bilərik? Bu haqda Bioloji Təbabət Klinikasının həkim-oftalmoloqu Mustafayeva Kəmalə danışıb. Yaz yaylarında daha çox rast gəldiyimiz allergik konyunktivitlərdən qorunmaq üçün ev şəraitində çalışmaq lazımdır ki, gözümüzə allergiya verən əşyalardan, yaxud da ki, qidalardan uzaq duraq. Bununla yanaşı, əgər gözdə şişkinlik varsa, ev şəraitində soyuq kompreslərdən istifadə etmək olar. Bu zaman gözümüzdə olan şişkinlik azalmış olacaq. Həmçinin, əgər gözdə bulanıq görmə, qaşınma varsa, antihistamin damcıları yerli olaraq gözə təyin edilir, tökülür. Bununla yanaşı, süni gözyaşı damcılarından da istifadə etmək məsləhətdir. Həmçinin, həkim məsləhət görüb ki, yaz-yay aylarında allergik konyunktivitdən qorunmaq üçün küçəyə çıxdığınız zaman günə eynəklərindən istifadə edin.